C20 ölkələrinin xarici işlər nazirlərinin bu ilki görüşündə iştirakçıların ənənəvi fotosesiyası baş tutmayıb. Səbəb bir sıra xarici işlər nazirlərinin Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrovla birgə şəkil çəkdirməkdən imtina etməsidir. Bundan ilk imtina edən Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken olub. Lavrov özü isə situasiyanı heç kimi mənimlə şəkil çəkdirməyə dəvət etməmişəm deyə şərh edib. Həmçinin Reuters məlumatına görə samitin bir sıra iştirakçıları Lavrovla görüşdən də imtina ediblər. Onların arasında növbəti dəfə Amerika Birləşmiş Ştatları dövlət katibi, Almanya və Yaponiya Xarici İşlər Nazirliyinin rəhbərləri də var. Bundan əlavə Sergey Lavrovun İndoneziya Xarici İşlər Nazirliyinin rəhbəri ilə görüşü zamanı jurnalistlərdən biri Rusiyanın baş diplomatına müharibəni niyə başlatdınız deyə qəfil sual verib. Xarici İşlər Naziri isə ona cavab verməyib. When do you stop the war? Why don't you stop the war? When do you stop the war?